Yenə eyni lövhə məsələsi. Dəmir 2 sulfat məhluluna, dəmir 2 sulfat, dəmir SO4, 2 də ixtisar gedir, heç nə yazılmır. Maqnezium lövhə, yəni dəmir 2 sulfata maqnezium daxil ediblər, alınır dəmir, çıxır kənara, maqnezium SO4. Aha, deməli, yenə də lövhəmiz maqnezium, lövhəmiz dəmir və yaxud da metalımız maqnezium, metalımız dəmir. İndi deyir ki, reaksiyadan sonra lövhənin kütləsi 8 qram artır. Aha, baxaq, 24 qram maqneziumdur. Lövhə dedim ki, deyəndə metal nəzərdə tutulur. Dəmir isə 56 qramdır. Nə qədər artım baş veribdir? 24-dən 56-ya qalxıbdır. Yəni 56 çıx 24. 32 qram artım. Aha, 32 qram artım olanda dəmiri soruşur. Mənim reaksiyamda nə qədər dəmir var idi? 56. Bəs 8 qram artım olanda nə qədər olacaqdı? 8-dən 32, 4, 56-nı 4-ə böləndə 1, 14.